Tovuz rayonunda baş vermiş dəhşətli cinayətlə bağlı bəzi faktlar ortaya çıxıb. Belə ki, Səndəmə İlkin Süleymanovun əmsi oğlu polis işçisi imiş və Nərminin axtarışı ilə bağlı yaradılan qrupa o da daxil edilib. İtən az yaşlı qızla bağlı kənddə axtarışlar aparılarkən və evlər yoxlanılarkən sözü gedən polis İlkin Süleymanovun evinin yoxlanılmasına mane olub. Bildirib ki, əmisi və əmisi arvadı yaşlı adamlardır və oğulları Moskva Dövlət Universitetini bitirən alim ziyalıdır. Axtarış qrupunun rəhbəri də ona inanaraq evdə axtarış aparmaqdan imtina edib. Qətlin üstünün açılmasına isə elə sözü gedən polis səbəb olub belə ki, İlkin Süleymanov yanğını ilk görməsini əmsi oğlu olan polisə danışıb deyib ki, şübhəli iyi hiss etdiyi üçün yaxınlaşıb və Nərminin cəsədinin yandığını müşahidə edib. Meydin yandırılmasını ilk görən şəxs kimi İlkin Süleymanov istintaqa cəlb edilib və bəlli olub ki, onun evində bu vaxta qədər axtarış aparılmayıb, sanksiya verilib və ev axtarılarkən çardaqda qan izləri həmçinin digər çoxsaylı maddi sübutlar aşkarlanıb. Bundan sonra İlkin Süleymanov qətli etiraf etmək məcburiyyətində qalıb və detalları danışıb. Bildirdiyinə görə Nərmin Quliyevanı əmsinin evindən çıxarkən görüb, aldadıb aparıb və meyvə qurusu adı ilə çardağa çıxarıb. Sonra xlorofinlə yatırdıb və əl qolunu ağzını yapışqanla bağlayıb, ancaq qızcığazın təcavüzə məruz qaldığı hələ ki bəlli deyil. Daha sonra İlkin ələ keçəcəyindən qorxuya düşüb və 10 yaşlı qızcığazın başını küt alətlə vuraraq qətlə yetirib, sonra isə meydi yandırmaqla izi itirmək qərarına gəlib. O, niyə meydi bastırmadığına, yandırmağa qərar verməsinə isə belə aydınlıq gətirib deyib ki, polis itlərinin meydi tapacağından və dəlil sübut əldə edəcəyindən ehtiyat etdiyi üçün bastırmayıb yandırıb.